Gəlin ən sadə formadan biz avtolayout artıq formalaşdırmağa başlayaq. Klassik olaraq əslində ən sadə konteynerimiz və ya ilk addım atdığımız adətən bizim konteynerimiz buttonlar olur. Yəni gördüyümüz, məsəl üçün bax bu share buttonu görürüksə, bu share buttonu əslində bir konteynerdir. Yəni o konteynerin içində share buttonu əmələ gətirdiyi üçün bu formada belə bir share buttonu görürüksə, onun arxa backgroundu və içindəki text bir əslində ilkin bir avtolayout nümunəsidir. Buna məsələn baxası olsaq, tutaq ki, yazaq bura submit və bunun ölçüsünü əslində biz style'dan çıxardaq. Məsələn 16 saxlaya bilərik. Buna line height vermişsə deyək ki 24 olsun, heç bir problem yoxdur və belə bir submit buttonumuz var. Deyək ki buna mən bir avtolayoutun içinə salmaq istəyirəmsə, əslində proses necə olur? Biz sadəcə bir shift A və yaxud da add avtolayout eləsək, sağ klikləyərkən, bunu artıq bir konteynerin içinə atmış oldu. Fikir verirsiniz, burada frame 1 yazılıb. Bu bizim bildiyimiz bu framelərdən deyil, amma o framelərin biraz daha dinamik versiyasıdır deyə bilərik. Yəni avtolayoutdan olmuş versiyasıdır. Bu bizə nə qatdı? Məsələn, hal-hazırda sadəcə kənarında bir şəffaf bir boşluq görürük. Bu boşluğu biraz fillə doldurası olsaq, məsəl üçün baxın belə, hətta gəlin Figma'nın o göy rəngini buradan məsəl üçün alaq. Baxın, indi artıq yavaş-yavaş bu button oxşamağa başladı. Biz bunu avtolayoutla eləmişiksə, ən bəsit formada nə baş vermiş oldu? Deyək ki, bunun kənarına da radius versək, məsəl üçün biraz, nə baş vermiş oldu? Bu knopkanın enini təyin elədi. Text olaraq bu auto width zaten eni çoxaldıqca onun boksu da, yəni textin boksu da çoxalır. Yəni sən yazdıqca onun boksu enlənir və biz indiki halda bu dəqiq buna baxası olsaq bu konteynerdə, məsələn yazsaq bura cancel, baxın avtomatik bizim buttonumuz da içindəki mətnə görə ölçüsünü dəyişmiş oldu. Gəlin tənzimləmələrə birinci baxaq. Yəni bax belə bir bəsit bir konteyner düzəltmişiksə, burada hansı tənzimləmələr mövcuddur? Hal-hazırda bizim konteynerimizin içində sadəcə bir konteyner mövcuddur. Yəni bir dənə text mövcuddur. O da cancel deyək ki. Mən məsəl üçün baxın buradan nələri tənzimləyə bilərəm? Birinci hissədə gəlin bir ən aşağı hissəyə baxaq. Horizontal padding və vertical padding görürük. Padding nə deməkdir? Əgər hansı konteyneri seçmisinizsə, hansı konteyneri seçmisiniz sözü çox vacibdir. Baxın, məsəl üçün qayıtsaq əvvəlki bizim işimizə, biz hal-hazırda burada ümumi bütün konteyneri seçmişik, düzdür? Ümumi bir konteynerin içində diqqətlə baxsaq, əslində, baxın, ümumi konteynerimizin içində 3 dənə konteyner mövcuddur. O demək deyil ki, sadəcə 3 konteyner mövcuddur. 3 konteynerin içinə də baxdıqda əslində, məsələn, bunda 3 konteyner, digərində artıq baxın, daxilində bir sürü konteynerlər mövcud olmuş olur. Yəni, o demək deyil, biz artıq bir konteyner düzəldirik və onun içində hər şeyi formalaşdırırıq. Yox, bu formada biraz gəlizdir. Amma məsələn, biz işimizə baxın, belə baxası olsaq, mən bu modalı seçib buna boşluqlar, yəni paddinglər verirəmsə, deməli bunun daxilindəki 3, 1, 2, 3 paddingdən arasında olan divarın paddinglərini, yəni konteynerlə arasında olan divarın məsafələrini təyin eləmiş olacaq. Baxın, məsəl üçün, mən bura əlavə edirəm 30. Baxın, aralarında 30 məsafə atmış oldu. Məsəl üçün, buradan da 30 atsaq, baxın, aralarında 30 məsafəni atıb bizim konteynerin içindəki məlumatlarımızı sıxmış oldu. Baxın, burada da yenə eyni məntiqdir. Mən məsəl üçün, bax, buradakı sağ, sol 10, yuxarı 10, aşağı 10'u tənzimləyirəm. Necə tənzimləyirəm? Məsəl üçün, 24, baxın, buradan məsafə atdıq. 24 məsafə bizim üçün nəyi təyin eləmiş oldu? Sağından, solundan bu konteynerin içindəki elementlərlə divarın arasındakı məsafəni təyin eləmiş oldu. Yuxarı aşağıda məsəl üçün 16 atası olsaq, baxın, biraz belə kök, gombul bir button əldə eləmiş olduq əslində. Bu paddinglər, əgər düzgün padding qoyası olsa, hardasa bunu saxlayaram 12, sağ-solda saxlayaram 16 ki, istədiyimiz kimi səliqəli bir button əldə eləmiş olaq. Və bu button öz ölçüsünü necə təyin edir? Baxın, hündürlüyü 48-dir. 48-i hardan almış oldu? Tekstin hündürlüyünü 24 götürdü və biz yuxarıdan 12, aşağıdan 12 qoymuşduqsa 24'ü 24'ün üzərinə gəldi. 48 ölçüdə bir button əldə eləmiş
off-dur. Bu sadə formada belə bizim buttonımızın padding tənzimləmələridir. Bir də var bunun məsəl üçün gap deyirik biz buna, ara məsafələri. Əslində ara məsafələri bizə nəyi vermiş olur? Baxın bunun içində sadəcə və sadəcə bir element var. Əgər mən bura bir məsəl üçün button əlavə eləsəm, bunun adını yazıb confirm yazsam, bunu isə cancel saxlasam, məsələn deyək ki, bunun rəngi biraz açıq belə mavi olsun və içindəki tekstimiz də sadəcə bunun biraz belə tünd versiyası olmuş olsun. Məsələn qoyaq bunu bir, baxın belə göstərək də aydın formada görünsün. Əgər bu ikisini mən ara məsafəsini tənzimləyirəmsə, biz nə edirik adətən? Seçdikdə zaten bizim baxın burada belə bir space between özəlliyimiz çıxmış olur, düzdür? Belə eləyirik. Amma bu ikisi əgər bir konteynerin içindədirsə, necə eləyirik biz bunu? Artıq bax bu konteyneri seçib Shift A etdikdə artıq yeni bir bayaq gördüyünüz nümunədəki kimi konteyneri yaratmış olduq. Bu bizə nə verir? Məsələn, sabah bu teksti dəyişdikdə sağdakı konteyner də ona görə sürüşmüş olur. Bax belə bir elastiklik qatmış olduq. Əgər bu ikisinin arasındakı məsafədən danışırıqsa və yaxud da bu çoxdursa deyək, məsələn, bir dənə də var deyək, biraz da bunu böyüdək, məsəl üçün bir dənə də var deyək, məsələn, bunu silək, 2 dənə bundan əlavə eləyək. Baxın, 4 dənə bizim bax belənçi buttonımız yan-bayan bir konteynerdə birləşib. Bunların ara məsafəsini artıq biz buradan tənzimləyirik. Hal-hazırda bizdə 8 göstərir. Məsələn, 24 eləsək, ara məsafələrini artıq özü balanslı formada 24-ə bölmüş oldu. Bax, bu formada biz space betweenlər, burada auto özəlliyi də var. Auto özəlliyi bizə nə vermiş olur? Auto özəlliyi isə bizə, məsəl üçün deyək ki, bizim bu, məsələn, bu konteynerimiz bu boydadır. Amma içindəki elementlər ona görə ölçüsünü dəyişmədi, düzdür? Çünki içindəki elementlər zaten tekstin özünü qucaqlayıb və ara məsafələri də bəllidir, 8 vermişik. Mən istəyirəm ki, yox, mən bunun ölçüsünü artıranda, bunların özü də ara məsafələri ona görə tənzimlənmiş olsun. Yəni konkret olmasın, 8 olmasın, avtomatik olsun. Burada artıq avto özəlliyi var. Onu qoyduqda bizim konteynerimiz nə boydadırsa, içindəki elementlər də balanslı şəkildə, məsafəli şəkildə ona görə ara məsafələrini baxın təyin eləmiş olur. Çox bu formada işləməz, amma hansı hallarda işləyə bilər? Məsəl üçün, ola bilər ki, siz bir header düzəldirsiniz. Headerdə məsələn logo sağda və button solda qalsın istəyirsə, o elastikliyi qorumaq üçün ortaya avto özəlliyi qoyuruq ki, hər ikisi sağda qalmış olsun. Nümunə olaraq baxsaq, məsələn, düşünün ki, bu bir logodur. Burada bizim heç bir, məsəl üçün, məlumatımız yoxdur. Bu saytımızın deyək ki, bir header hissəsidir. Və bax, bu logo solda və buttonımız hər zaman sağda qalsın istəyiriksə, biz bunun ara məsafəsini avto qoymalıyıq ki, biz istənilən vaxt buna elastiklik verdikdə headerımız həmişə elastik olsun. Və bu formalarda artıq biz avto məsafələndirmələr və s. yerləşdirmiş oluruq. Və digəri də nədir? Məsələn, bizim konteynerimiz ola bilər ki, biraz böyükdür. Nədir? Məsafələri var ümumiyyətlə. Yəni, o demək deyil ki, biz məsafələri sadəcə paddingdən təyin edirik. Bax, bu formada yox. Biz məsafələri, məsələn, fixed ölçüləndirmə. Yəni, bax, buradan özümüz də ölçülər verib təyin edə bilirik. Əgər bunu təyin ediriksə, bunun içindəki elementlərin yerləşməsini konteynerin daxilində biz buradan tənzimləyirik. Əgər məsəl üçün sol yuxarıda, mərkəzdə, düz mərkəzdə və yaxud aşağıda, sol aşağıda, sağ aşağıda olsun, bax belə yerləşdirmələri istəyiriksə, biz artıq konteyneri seçdikdə onun içindəki konteynerlərin, burada əmin olun ki, həmin konteynerlər biraz, yəni bir üstdəki konteyner fixed size-da biraz böyük olsun ki, içindəki konteynerləri hərəkət elətdirəndə siz onu hiss edəsiniz. Əgər yox, içindəki konteynerlər konkret paddingdən bir yerdə bir üstdəki konteynerin ölçüsünü təyin edirsə, bu artıq biraz vizual olaraq sizə görünməmiş olacaq. Növbəti etapda nəyə baxaq gəlin? Növbəti etapda qayıtsaq yenə tək bizim buttonımıza. Baxın, bu buttonda ölçü necədir? Baxın, hal-hazırda 95-in 48-ə görürük, düzdür? Ümumiyyətlə, ölçünü necə əldə eləmiş olub? İçindəki mətn və yaxud da bu konteyner ola bilər, fərqi yoxdur. Siz bir
konteyner olaraq baxın ümumi. Onun ölçüsünü götürüb və üzərinə paddingi gəlib, ondan sonra öz ölçüsünü almış olub. Buna biz deyirik hag ölçüləndirməsi. Baxın, hag və hag yazılıb hər ikisinin sağına. Bu nə deməkdir? Yəni mən sabah bu mətni dəyişsəm, yenə eninə görə bu mətni qucaqlamış olacaq bizim konteynerimiz. Buna məsələn bir nümunə baxası olsaq, baxın, bizim bax bu konteynerimiz eninə yox. Baxın, enində hag yoxdur, sadəcə fixed size-dır. Amma hündürlüyünə görə qucaqlayıb bizim, belə deyək də, 3 konteynerimizi. Baxın, burada hag özəlliyi. Bu bizə həm də nə verir? Baxın, məsələn, sabah mən bu konteynerdən birinin, tutaq ki, deyək, məsələn, bu konteyneri silsəm, avtomatik bizim konteynerimiz öz ölçüsünü ona uyğun dəyişmiş oldu. Qaydırıq geriyə. Məsəl üçün, mən burada ona görə hag vermişəm ki, eninə. Mən sabah bu mətni dəyişdikdə, onun eni də ona görə dəyişmiş olsun. Əgər mən buna fixed size versəm, deyək ki, dəyişdik, biz bunu fixed elədik. Onda nə olmuş olur? Sən bu mətni nə qədər uzadırsan, uzat. Arxadakı konteynerə bunu sən təsirini göstərə bilmirsən. Bu biraz qəliz məsələ olmuş olur. Eyni ilə hündürlüyə də bu aiddir. Baxın, sən hündürlüyünü ikinci sətrə düşürəmsə konteynerdə, baxın, hag olduğu üçün bu ikinci sətrə düşür. Amma əgər bu fixeddirsə, bu ikinci sətrə artıq üçüncü sətrə və s. düşə bilməz. Ölçüsünü dəyişmir. Burada diqqətli olmamız gerəkən bir məqam var ki, əgər mən deyək ki, cancel yazaq buradan, confirm yazaq ya da, əgər deyək ki, mən bunu götürüb sadəcə əlimlə özüm dartıramsa, zaten bu yenə də özünü dəyişib fixed olmuş olur. Yəni sən bunu fixed size-a baxın belə də çevirmiş oldun. Təkrar qaytarmaq istəyiriksə hag eləyirik və bir də hag eləyirik ki, qayıtsın əvvəlki versiyasına. Okay, bir də var ki, konteynerin daxilindəki konteynerlərin və yaxud da elementlərin düzülüşü. Hal-hazırda bir elementimiz var bu konteynerin içində. Bu soldan sağa gedir. Sən gəl nümunə üçün bir də qayıdaq, bax buradakı düzülüşümüzə baxın. Məsələn, bu konteynerin içində button var 2 dənə. Soldan sağa düzülüb. Məsələn, diqqətlə baxası olsaq, baxın, soldan sağa horizontal bir düzülmə mövcuddur. Məsələn, bu konteynerə baxsaq, 3 dənə içində konteyner var. Onlar yuxarıdan aşağı doğru düzülüblər. Yəni bir konteynerin içində sadəcə bir istiqamət mövcud ola bilər. İkinci bir istiqamət mövcud olmur. Ya bu zaten məntiqə də uyğun deyil. Əgər mən bu konteynerin içinə girsəm, burada 1, 2, 3 konteyneri görürük. Baxın, ona görə də 3 konteyner bir-birinə soldan sağa düzülməklə mövcuddur. Əgər mən bu konteynerin içinə girsəm, burada bir başlıq və bir də e-mail olduğu üçün burada yuxarıdan aşağı konteynerləmə mövcuddur. Baxın, əsas məsələ budur. Bu məntiqi başa düşsəz və bu məntiqlə düzgün strukturlaşdırıb öz avtolayoutlu layoutlarınızı, komponentlərinizi formalaşdırsaq, əslində bir problem yaşamayacaqsınız bununla bağlı. Mən məsəl üçün deyək ki, burada bir button əlavə eləsəm və bu ikisini shift ilə birləşdirsəm, bu yan-bayan olduğu üçün zaten tanıdı və dedi ki, soldan sağa düzülüş əlavə etmiş ol. Mən deyirəm ki, yox, bu yuxarıdan aşağı olsun. Baxın, yuxarıdan aşağı bir düzülüş təyin eləmiş oldum. Əgər sən desən ki, məsəl üçün, bir dənə də bundan əlavə edirəm sağ tərəfə, bunun üçün Command D-yə basıram. Deyirəm ki, yox, bu qalsın öz yerində, bu ikisi yuxarıdan aşağı düzülmüş olsun deyəndə, mən məcburam ki, bu ikisini artıq başqa bir konteynerdə birləşdirim. Bunun üçün də yenə Shift A basırıq və yuxarıdan aşağı düzülmə etdikdə artıq bizim konteynerimiz birində solda qalmış oldu, digərində isə yuxarıdan aşağı düzülmüş oldu. Bu mərkəzdə yox, yuxarıda olsun istəyiriksə, sadəcə bu hissədə bizim Align Top Left seçsək, baxın, bir konteyner və 2 konteyner deyə 2 hissədə belə bölmüş olduq. Mən ola bilər ki, məsələn, bax, belə bir şey də mövcud ola bilər. Deyək ki, məsələn, mən bunun enini artırdım. Bayaqki kimi qayıdaq ki, avto olsun məsafələri. Yəni, bunlar hər zaman sağda, bu isə hər zaman solda olmuş olsun deyirəm. Burada gördüyünüz, məsəl üçün, ola bilər ki, bu mətin daha sona qədər uzansın deyiriksə, buna da biz deyək, baxın, burada görürsünüzsə, məsəl üçün, bu mətnin bir select member bir yeri var.
Bunu daha düzgün formalaşdırmaq üçün adətən biz bura qədər bundan məsafələndirmə istəyirik. Yəni, baxın, burada bir boşluq varsa, bu mətn uzana bilərsə bunu doldurmaq. Bunu seçirik, onda isə biz seçirik. Fill konteynerdən istifadə edirik. Baxın, fill konteynerdən biz istifadə etdikdə artıq bizim mətnimiz ona görə də ölçünü adaptasiya eləmiş olur. Bir nümunə göstərəsi olsaq, gəlin bir nümunə ilə indi artıq baxaq. Deyək ki, bizim burada sadəcə your title goes here bir mətn qoyuruq və bunu seçirik, eləyirik sadəcə bir semi-bold və ara məsafəsini biraz sıxırıq. Deyək ki, bu frame'i biraz böyüdək ki, rahat biz işimizi görə bilək bunun içərisində. Okay. Burada bunun altına bir dənə də description mətn əlavə edirik. Description text mostly goes here with demo text deyək. Bir dənə də burada description text əlavə eləmiş olduq. Bunu biraz regular eləyək və kiçildək. Bunu da hardasa 14-lərdə saxlayaq. Və deyək ki, bir dənə də bizim yuxarıda bir şəklimiz olacaq deyək. Şəkil yerini mən adətən frame ilə, yəni by default frame ilə hazırlayıram, çəkirəm. Bir frame yerləşdirirəm və ona görə tənzimləyirəm deyək. Və ən sondan da deyək ki, bizim burada bir həm də buttonumuz olacaq. Submit text yaradaq və Shift A eləyək bunu da. Dərhal fikir verirsə, əlim Shift A-ya getdi. Yəni bir buradan button ölçüsü yaratmış oldum. Deyək ki, bunu da yenə bizim figmamızın rəngində eləyək. Ağ rəng eləyək ki, qəşəng görünsün. Biraz solğun oldu, biraz bunu parlaq ölçüyə dəyişək və ground around ataq. Mən niyə sildim ki, bunu başa düşmürəm. Və kənarlarına məsafə ataq 16. Okay. Hündürlüyü də olsun 12. Məncə yaxşıdır. Biraz buttonumuz bizim kartımıza görə böyük oldu. Biraz balacalaşdıraq gəlin, ayıbdır. Yəni, bunun üçün nə edirəm? Birinci 14 textini balacalaşdırıram. Line height'ini eləyirəm, məsəl üçün 16. Okay, yaxşıdır indi artıq. Deyək ki, buradan mən bunun ölçüsünü eləsəm 12. Biraz yaxınlaşdırdıq. Bunu da 8 eləsəm, biraz daha balaca bir button əldə eləmiş olduq. İndi baxaq nəyə? İndi mən bundan bir konteyner hazırlayıramsa, ümumi, səliqəli bir, belə deyək ki, avto layoutdan ibarət olan konteyner hazırlayıramsa, birinci başa düşməliyəm ki, nə ilə birləşir. Baxın, title və description əslində bir kartımızın mətn hissəsidir. Deməli, bu bizim bir konteynerimiz olmalıdır. Shift A birləşdirdik bunu. Shift A ilə, baxın, bir konteyner yaratdıq. Bunun birincisi gəlin tənzimləmələri. Burada maksimum nə tənzimləmə eləyə bilərik əslində biz? İki mətn arasındakı məsafə. Yəni, bu dəqiqə 4-dür. 4 məncə kifayətli, hətta 0 da eləyə bilərik. Bunu biraz yaxın olsunlar, yaxın görünsünlər bir-birinə. İndi ikinci deyək ki, burada bizim bir buttonumuz da ola bilər. Məsəl üçün, bu olsun bizim soyuq, açıq rəngli buttonumuz. Bu da bizim olsun, nə bilim, belə deyək də, confirmation buttonumuz. Şimdi bunu da hazırladık. Bu ikisi də əslində bir button qrup olduğu üçün digərlərindən fərqli, yenə də özləri öz konteynerində mövcud olmalıdır. Baxın, mən burada bir şəkil görürəm, burada bir mətn konteyneri görürəm. Hətta buna ad qoyaq, text container və burada da bir button konteyneri qoyaq. Və yaxud da button group da qoya bilərik, fərqi yoxdur. İndi artıq baxın, bu üçünü birləşdirməyə vaxtıdır. Üçünü birləşdirməyə vaxtıdır deyəndə Shift A etsək, artıq üçü bir konteynerdə birləşmiş oldu. İndi bunların ara məsafələrini gəlin tənzimləməyə başlayaq. Məsələn, 102 ara məsafəsi qoyulub. Biraz ayıbdır bu. Gəlin bunu eləyək, hardasa 4 ara məsafəsi saldıq. Hətta deyəsən, biz bunu konteynerin içinə atmamışıq. Yox, atmamışıq. Gəlin təkrar qaytaraq. 1, 2 və 3. 3 konteynerimizi təkrar
Shift A olaraq birləşdirək. Baxın, burada bir frame-də problem yaranır deyə. Bunu kənara çəkək, qoyaq. Bunlar frame-in içərisində deyil. Kənara çəkək, qoyaq və bir də başa düşək nə edirik. Baxın, 1, 2, 3 belə birləşdiririk. Shift A. Baxın, üçü də bir konteynerin içində birləşmiş oldu. Amma əcaibdir. Bizim, yəni karta çox elə bənzəmir desək. İndi gətirək bir də ağ şəffaf backgroundumuzun üzərinə qoyaq, bir də baxaq. Nələr eləyirik? Məsələn, karta necə bənzəmir? Yəni buradakı kimi belə bir səliqəli görüntü ala bilməmişik hələ ki. Buna baxmaq üçün nə edə bilərik? Birincisi ara məsafələri. 27 ara məsafələri qoydu avtomatik bizim üçün. Bunları məsəl üçün eləyək hardasa 12, yaxınlaşdıraq bir-birinə. Biraz mehribanlaşdırmış olduq. Əgər yox, mənsə bunların ara məsafəsini fərqli, bu ikisinin ara məsafəsini fərqli edirəmsə, bayaqki nümunədə baxdığım kimi yenə də bu ikisini gərək mən bir konteynerin içinə atım ki, o ara məsafələrini ayrı təyin edeyim, bunu sonra isə ayrı təyin edeyim deyə bilərik. Burada artıq mən nəyə diqqət edəcəm sonra? Burada diqqət edəcəyim şey o olmalıdır ki, mən buna hardasa, məsəl üçün deyək, text bizim konteynerimiz olsun. Bu qədər. Baxın, yerləşdirmə eləyirəm və bu frame-imizin ölçüsü fixed yox, haq olmuş olsun. Baxın, indi artıq bu kartı demək olar ki, əldə eləməyə başlamışıq. Sən kənarına biraz strok ataq. Strok atdıqda, məsəl üçün, diqqət eləyə bu strok, baxın, inside-a düşdüyü üçün background-un arxasına düşür. Problem deyil. Padding atsaq, məsələn, düzələcək o məsələ bizdə. Sən 4 padding, sağdan, soldan, yuxarıdan, aşağıdan. Baxın, bu paddingi mən hara verirəm? Üçünün birləşdiyi konteyner artıq verməyə başlamışam. Və deyək ki, buna biraz rəngini açaq, məsəl üçün, açıq bir rəng verdik. Kartımızı artıq əldə eləməyə başlamışıq. Və biraz da paddingimizi artıraq, məsəl üçün 12. Buradan məsafə, yuxarıdan aşağıdan 12 qoyaq. Baxın, daha rahat artıq kartımızı əldə eləməyə başlamışıq. Və gəlin baxaq, nə baş verir. Baxın, bu kartın enini artırdıqda içindəki elementlər sadəcə quru formada qalıb. Baxın, burada fill konteyneri artıq bizim işimizə yarayır. Bu kartın ölçüsü nə qədərdir? 230-dur. Yəni fixeddir. Üstdəki konteynerə heç bir aidiyyəti yoxdur. Özü üçün sərbəst takılır deyiriksə, biz mən bunu fill eləsəm, baxın, nə baş vermiş olur. Üstdəki konteynerin ölçüsünə görə bu öz-özünü dəyişmiş olur. Eyni ilə bax bu mətnimizdə. Məsələn, fill eləsək, aha, niyə balacalaşdı? Çünki dedi ki, özün istəsən elastiklik verib bu ölçünü təyin eləyərsən, bizim üçün problem yoxdur. Baxın, bizim mətnimiz də buna görə ölçüsünü təyin eləmiş olur. Hətta bunlar belə. Yəni bunu fill eləsək biz və bunun içindəki belə deyək də konteynerlərimizin hər ikisini fill konteyner eləsək. Baxın, bayaqki kimi maraqlı belə kart görüntüsü əldə eləmiş oluruq. Konteynerlərlə bağlı, formalaşmasıyla bağlı bizim əsas mövzumuz bu qədər. Amma burada bir məsələ də var ki, bunu da xatırlayaq. Əgər bir konteynerə biz bu formaya salmağa icazə veririksə, bu da bizim səhvimizdə əslində. Bunu qorumaq üçün nə edə bilərik? Yəni, belə bir əlində belə bir komponent varsa, bunu nə qədər ensizləşdirə, nə qədər enliləşdirə bilərsən, belə qaydalar da qoya bilirik əslində. Məsələn, necə qoyuruq bunu biz? Baxın, burada add minimum width və maximum width ilə. Bunu adətən biz praktik olaraq necə tapırıq? Məsəl üçün deyirəm ki, mənim üçün okeydir bu qədər balacalaşmağı, deyək, hardasa yuvarlaqlaşdırsaq 230. Mən öz kartımı əvvələ qaytarsam, burada add minimum width qoyub, bura 230 bir size qoya bilirəm. Bu nə verir mənə? Baxın, bunu kiçiltdikdə bir yerdən sonra icazə vermir istifadəçilərə bunu kiçiltməyə. Eyni ilə desəm ki, mənim üçün ən safe, məsələn, bu kartımın eninin bu qədər olmasıdır, 360-dır deyək. Əvvəlki vəziyyətinə qaytarıb mən buna add maksimum verib 360 yazsam, bu kartımın o demək deyil də, yəni sərbəst formada hər ölçüyə darta bilərəm. Bax, bu ölçülər arasında dartmasına icazə vermiş oluram. Bu da əslində son illərdə gəlmiş Figma-nın avtolayoutun özəlliklərdən biridir və çox faydalıdır. Məsələn, eyni ilə siz bunun hündürlüyünə də qoya bilərsiniz. Ölçüləndirmələr, baxın burada add maksimum və minimum heightlərlə. Bu həm də bizə nə qazandırmış olur? Baxın, məsəl üçün mən bundan bir karusel düzəltmişəm deyək, yəni 3 dənə kart əlavə edirəm. Yan-bayan, deyək ki, 3 kartdır. Biraz bunun hündürlüyünü artıraq ki, biz aydın görək nə baş verir burada. Bu üçünü birləşdirdim yenə bir konteynərdə ki, mən bunu eləyək karusel olsun bizim. Karusel formasında deyil, amma düzülüş karuseli xatırladır bizə. Bu bizə nə verir? Baxın, mən sabah
ola bilər ki, deyə bilərəm ki, məsələn 4 eləyək gəlin, hətta biraz uzadaq. Belə bir veb sayt işləmişik. Ola bilər ki, məsələn mən buna minimum vid qoymuşam, düzdür? Ola bilər ki, mən deyirəm ki, burada wrap özəlliyini aktivləşdirim. Wrap özəlliyi bizə nə verir? Baxın, seçdim. İndi heç nə dəyişməyib. Amma mən bunu sıxdıqda onlar hər biri öz minimum vidinə çatan kimi wrap özəlliyi işə düşməyə başlayır. Hətta bunları gəlin fill konteyner eləyək. Baxın, fill elədik. İndi mən bunu sıxıram. Sıxdıqda öz minimum vidinə çatan kimi ikinci sətrə düşməyə başlayırlar və belə elastik, maraqlı komponentlər əldə eləmiş oluruq. Baxın, n-ni artırdıqca yenə əvvəlki vəziyyətinə geri qayıtmış olur. Bu da bizim wrap özəlliyimizdir. Bu formada yerləşdirilib. Belə ümumi avtolayoutla bağlı mövzumuz bu qədər idi. Növbəti videomuzda biraz uzun oldu, amma mən düşünürəm ki, faydalı oldu. Növbəti videomuzda görüşənədək.